Dünya bugün çağrışlar və ümidlər mövzusundakı 10-cu Global Bakı Forumunun sonuncu gününün ilk panel iclası Avropa İttifaqı kontekstində Qərbi Balkan regionu mövzusu oldu. Vurğulandı ki, Avropa İttifaqı global elementə çevrilmək istəyirsə, Qərbi Balkanları üzv etməlidir. Hesab edirəm ki, Balkan ölkələrinin Avropa İttifaqına qoşulması regionun bütün ölkələri üçün ümumi müzakirə platforması yaradacaq. Zaman değişti. Ukrayna'daki müharibə Avropa İttifaqının bütün təhlükəsizliyini pozdu. Bəzi ölkə rəhbərləri son zamanlar söyləyirlər ki, Avropa İttifaqına üzv olmaq istəyirlər. Mənə maraqlıdır ki, onlar bu sözü deyən zaman nə qədər səmimidirlər. Yaxın Şərq və ətrafında sülh, stabillik və inkişaf axtarışı mövzusunda panel iclasında qeyd edildi ki, Yaxın Şərq regionu nüvə və digər təhlükəli silahlardan azad olmalıdır. İsrailin Kəşfiyyat Naziri Gila Gamlieli qeyd etdi ki, Abraham sazişi bütün region ölkələrinin marağına xidmət edir. Xanım Gamlieli həmçinin Yaxın Şərq üçün təhdid təşkil edən ünsürün məhz İran olduğunu vurğuladı. Only recently Iran reported that they enrichment to a level of 84%. İran nüvə saflaşdırılmasını 84%-ə çatdırıb və bəyan edib ki, güya bu səhvən baş verib. Amma İran Atom Enerjisi üzrə Beynəlxalq Agentliyə və Beynəlxalq İctimaiyyətə yalan danışır. İran öz xalqına yalan danışır. Mən buradan bütün beynəlxalq təşkilatlara səslənirəm. İranda qadınlara qarşı təzyiqlərə baxın. Bugün İranda məktəbdə qızları zəhərləyir, qadınlara, qızlara təzyiq göstərilir. Niyə? Çünki onlar azadlıq, bərabərlik istəyir. Afrika regionunun geostrateji əhəmiyyəti adlı paneldə isə qeyd edildi ki, Afrika regionu bərabər, qarşılıqlı hörmətə əsaslanan yanaşma istəyir. Afrika ilə bağlı fikirlər yenidən nəzərdən keçirilməlidir. People are saying that Africa is the most populated. Afrika qitəsinin ən çox əhaliyə sahib olması ilə bağlı bir mif var ki, bu həqiqəti əks etdirmir. Təkcə Hindistan əhalisi bütöv Afrika qitəsi qədərdir. Ona görə də Afrika ilə bağlı bu fikir yenidən nəzərdən keçirilməlidir. 10-cu Global Bakı Forumunun son paneli Gənclər Danışsın, Biz Dinləyək adlı mövzu oldu. Bununla da forum öz işini yekunlaşdırdı. Əgər forumun baş tutduğu ilk il 2013-cü ildə iştirak edən ölkə sayına nəzər yetirsək, bunun 21 olduğunu görərik. 10 il sonra isə bu rəqəm 61-ə yüksəldi. İştirakçıların arasında 6 ölkə başçısı, 1 baş nazir, 6 parlament spikeri və nazirlər. Birləşmiş Millətlər Təşkilatının qurumlarının rəhbərliklərindən 5 nümayəndə, 25 sabiq prezident, 21 sabiq baş nazir, 23 sabiq xarici işlər naziri iştirak edirdi. Mələk İnqilablı, Mirəsul Cəfərov, ATV Xəbər.